Sağlam olmaq istəyən təzə fındığı bu cür yesin. Bu cür videoların davamını görmək istəyirsinizsə, videonu bəyənin və kanala abunə olun. Ən əsası isə zınqrov düyməsini basmağı unutmayın. Fındıq insan üçün enerji mənbəyidir. 100 gram fındıq ləpəsində 639 kalori enerji vardır. Həmçinin yüksək faizli zülallada 16%-dən 19%-ə qədər zəngindir. B qrupu vitaminləri və Y vitamini ürək əzələ sistemi insanın reproduktiv sisteminin normal fəaliyyətinin ayrılmaz hissəsini təşkil edirlər. Y vitamininin əsas özəlliyi onun orqanizmində kanserogen faktorların əmələ gəlməsinə maniye olması bacarığıdır. Yəni, Y vitamini xərçəngə, ürək xəstəliklərinə və əzələ sistemi xəstəliklərinə qarşı güclü profilaktik üsullardan biridir. Tərkibində yüksək miqdarda olan kalium və kalsium natriumla birlikdə sümük quruluşunun effektiv inkişafına və yüksək qan təzyiqinin qarşısının alınmasına gətirib çıxardır. Fındıqdan istifadə qanda xolesterinin artmasının, qan damar xəstəliklərinin yaranmasının qarşısını alır. Həmçinin inkişaf edən orqanizm üçün də çox lazımlıdır. Buna görə də fındıq uşaqların, cavanların, əsasən isə yaşlıların qidasının ayrılmaz bir hissəsini təşkil etməlidir. Sadəcə maraqlıdır ki, bir neçə xeyirli məhsulun əlavə edilməsi çox gözəl dadın alınmasına şərait yaradır. Amerika və Avropada fındıq yağı böyük populyarlıqda istifadə edilir. Onu hər evdə tapmaq mümkündür. Amerikalılar sendviçin və digər desertlərin hazırlanmasında fındıq yağından geniş istifadə edirlər. Ölkəmizdə də fındıq yağına maraq artır. Əsasən, Türkiyə istehsalı yağ istifadə edirik. Yerli istehsalçılar bu məhsulun istehsalına maraq göstərməlidirlər. Fındığın tərkibindəki xeyirli maddələr ürək xəstəliklərinin əmələ gələ bilmə ehtimalını azaldır. Damarlara xeyirli təsir göstərir, beyin fəaliyyətini yaxşılaşdırır, yorğunluğu aradan qaldırır, güc və gümrahlığı bərpa edir, mədə bağırsaq vəzlərinin fəaliyyətini yaxşılaşdırır və digər növ xəstəlikləri müalicə edir. Qənnadı məhsullarında fındıqdan hazırlanan məhsullarla yalnız sağalmaq yox, hətta tibb tərəfindən müalicəsi olmayan xəstəliklərdən də şəfa tapmaq olar. Diabet xəstələrinin sağalma prosesində fındıq ləpəsi faydalıdır. Bəs bu qədər faydası olan fındığı necə yeyilməlidir ki, orqanizmə daha çox təsir etsin? Əlbəttə, mütəxəssislər təzə fındığı ən faydalı hesab edir ki, onun tərkibində olan qiymətli maddələrin miqdarı daha çoxdur. Dəyərli izləyicilər, ümumiyyətlə təzə fındıqları pəhrinizə daxil etmək sizə bir sıra sağlamlıq faydaları verə bilər və ümumi rifahınızı yaxşılaşdıra bilər. Bununla belə onların həm də yüksək kalorili olduğunu nəzərə almaq lazımdır. Ona görə də balanslaşdırılmış pəhrizin bir hissəsi kimi onları düzgün miqdarda istehlak etmək məsləhətdir. Dəyərli izləyicilər, göyü yeri xəlq edən Allah bizlərin qarşısına saysız hesabsız nemətlər sərmiş, özümüzə də şüur və ağıl vermişdir. Bu gözəl nemətlərdən düzgün istifadə etmək hər birimizin borcudur. Özünüzə yaxşı baxın, növbəti videolarımızda görüşənə dək, Allah'a emanet olun.